Şəmkirə, Tovuza, Axsafaya gedərkən nəyə görə biletin dəyərindən artıq pul ödəməliyəm? Bir çox şikayetçi bu sualına İTV Xəbərə müraciət edib. Sərnişinlər bildirirlər ki, biletin rəsmi internet saytında qiyməti ucuz yazılsa da, canlı növbədə kassada adı çəkilən rayonlara səfər etmək istəyənlər Bakı Qırmızı Körpü reysinin bilet qiymətini ödürlər. Nəyə görə? Səbəbini əməkdaşlarımız araşdırıb. Bakı Şəmkirə qiymətləri lazımdır. Şəmkirə, Tovuza və yaxud Axsafaya gedənlər yəqin ki, bu problemlə bir dəfə də olsun üzləşiblər. İTV Xəbərə daxil olan çoxsaylı müraciətlər əsasında problemi araşdırmaq qərarına gəldik. Nəticə isə göz qabağındadır. Cəmi bir avtobus xəttinin çalışdığı bu rayonlara səfər etmək istəyənlər Bakıdan Qırmızı Körpüyə dək olan biletin qiymətini ödəməlidirlər. 14 manat 80 qəpik. Şəmkir rayonundan. Hər dəfə Şəmkirə gedəndə məndən Qırmızı Körpünün pulu tələb olunur. Mən çox onlayn almamışam, ancaq həmişə gəlib burada, bəli, bura yaxınlaşmışam və hər dəfə məndən Qırmızı Körpünün pulu tələb olunur. Mən etiraz bildirmişəm ki, mən Qırmızı Körpüyə getmirəm axı, nəyə görə Qırmızı Körpünün pulunu verməliyəm? İndi neçə almısınız? İndi hələ almadım, çünki yenə məndən Qırmızı Körpünün pulu tələb olundu və hətta ən yaxşı halda birinci dəfə olub o da Tovuzun pulunu aldı. Mən heç vaxt Şəmkirin puluna getməmişəm Şəmkirə. Halbuki Bakı Beynəlxalq Avtovaqzal kompleksinin rəsmi internet saytında Şəmkirə qədər avtobus biletinin qiyməti 11 manat 60 qəpik, Tovuza 12 manat 70 qəpik, Axsafa istiqamətində gediş haqqı isə 13 manat 30 qəpik olaraq göstərilib. Yaxınlaşdım, dedim, bəs belə-belə də qazağa qədər də avtobus dedilərə. Dedim, bəs mən Tovuzda düşürəm, belə-belə indirim olacaq, dedilər, yox, 14 həşçatlı qiyməti. Bəs biletin qiymətinin 15 manata yaxın olmadığı halda sərnişinlər niyə o qiyməti ödəməlidirlər? Axı, Qırmızı Körpü istiqamətində hərəkət edən avtobus onsuz da Şəmkir, Tovuz və Axsafa ərazisindən keçir. Hazırda bilet satışı sistemində birbaşa müntəzəm avtobus reysi olmayan məntəqələrin müəyyən edilməsi istiqamətində işlər aparılır. Yaxın günlərdə Bakı-Qazax magistral yolunun üzərində yerləşən məntəqələrdə biletləri asanlıqla almaq mümkün olacaq. Kassalara göstəriş verilib ki, aralıq məntəqələri müəyyən olunanadək Tovuza getmək istəyən sərnişin Bakı-Tovuz marşrutu üzrə müəyyən edilən tarifə uyğun olaraq ödəniş edərək Bakı-Qazax, Şəmkirə yollanmaq istəyənlər isə Bakı-Şəmkir marşrutu üzrə müəyyən edilən tarifə uyğun olaraq Bakı-Gədəbəy avtobuslarının imkanlarından yararlana bilərlər. Mətbuat katibi onu da əlavə etdi ki, Bakıdan Tovuza və Şəmkirə birbaşa müntəzəm avtobus reysləri mövcud deyil. Bu səbəbdən məntəqələrə getmək istəyən sərnişinlər Tovuz üçün Bakı-Qazax, Şəmkir üçün isə Bakı-Gədə və müntəzəm avtobus reyslərindən istifadə edə bilərlər. Rəqsanə Nəzrov, Ülvi İsmayılov, Namiq Xoca, İTV Xəbər.